Herkese salam değerli izleyicilerimiz, kanalımıza abone olup beğenmeyi ve paylaşmayı unutmayın. Eğer sizlerin satmak istediğiniz eviniz veya her hansı mülkünüz varsa bizimle alaka saxlayabilirsiniz. Teşekkür ederim öncelikle izlediğiniz için, göz hakkınızı halayın. Değerli izleyiciler, Neftçilerde çok güzel bir mənzil sizlere təqdim etmek istedim. Nazlı Şadlıq Sarayın yanında Elşən Süleymanov küçəsində yerleşir. Yeni tikili bir binadır, 132 kvadratdır. Sənət kupçadır, çıxarışdır, çox gözəl dizaynla təmir olunub, keyfiyyətli materiallardan istifadə olunaraq. Bütün əşyalarla birlikdə satılır. İki balkonu var, ətraflı formada çəkilişlər indi təqdim edəcəm. Üç otaqdan ibarətdir, mətbəx və iki balkonla. Kanalımıza abunə olmağı unutmayın. Eğer öz bütçənizə uyğun evlər axtarsınızsa kanalımıza daxil olaraq orada yerləşdirdiyimiz elanlara göz gəzdirə bilərsiniz. Giriş hissədən girdikdə belə bir qardrop var. Sol hissədə salon. İndi sizə digər otaqları təqdim edəcəm. Yer parketdir. Sanitar qovşaq istipoldur. İndi isə yataq otaqlarından birini təqdim edirəm sizlərə. Evdə görüləcək heç bir şey ehtiyac yoxdur. Üç ayda təmir olunub. Ətrafında bir çox məktəblər, baxçalar və marketlər var. 250, 251, 220. Marşrut xəttləri 30-32 nömrə marşrut xəttləri keçir. Balkondan baxıldıqda yol görmək olur. Qiyməti də yerinə görə çox münasibdir. Qeyd etdiyim kimi əşyalarla birlikdə satılır. Ətraflı formada məlumat almaq üçün videoda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Özünüz də görürsünüz ki, qapıları, aboyları çox səliqəli və keyfiyyətli formada təmir olunub. Bura isə sanitar qovşağıdır. Bir daha qeyd edim, yeni tikili bir binadır. Neftçilərdə Nazlı Şadlıq Sarayının yanı Elşən Süleymanov küçəsi. Toplamda 3 otaqdan ibarətdir. 132 kvadrat. 2 balkonu var. 18-in 14-cü mərtəbəsidir. Hal-hazırda mətbəxi sizlərə təqdim edirəm. Qeyd etdiyim kimi 3 ay öncə təmir olunub. Kanalımıza abunə olmağı unutmayın. Əgər sizlərin satmaq istədiyiniz eviniz və ya hər hansı mülkünüz varsa, bizim əlaqə saxlaya bilərsiniz. Gəlib çəkilişini edərək satışını daha da sürətləndirə bilərik. Mətbəx də çox gözəl formadadır. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Unutmayın ki, yerləşdirdiyimiz elanlardan birinci siz məlumatlı olasınız. Bura isə mənzilin üçüncü otağıdır. İstər uşaq otağı kimi, istər ikinci yataq otağı kimi istifadə etmək mümkündür. Buradan da balkona çıxış var. Teşekkür ederim izlediğiniz için. Sağ olun. Özünüzden gayet olun.